Xəzər dənizinin Kür çayına qarışması nəticəsində Neftçala şəhərinin bir sıra məhəllələrində, qəsəbə və kəndlərində içməli su təminatında çətinlik yaranıb. Neftçala rayonu icra hakimiyyəti və Azərsu Açıq Səhmdar Cəmiyyəti ilə birlikdə müxtəlif iri həcmli avtomobil texnikalarını cəlb etməklə Neftçala rayonunun müxtəlif yerlərində, xüsusilə Süb, Qırmızı, Şəfəq, Yeni Kənd, Mayak 1, Mayak 2 kəndlərində içməli su təminatı həyata keçirilib. Rayon tərəfindən bizə su maşınları ayrılıb, gəlir bulaq var da vırılır, oraya içməli su gündəlik olur. Neftçala rayon suvarma sistemlərinin idarəsində bildirilib ki, hazırda Xəzərin duzlu suyu Kürün 38 kilometr ərazisinə qədər təsir edib. Hal-hazırda 8 maşın vasitəsilə xidmət olunur. Kür çayında suyun səviyyəsi düşdükcə, böyüdükcə, ərazi böyük genişləndikcə maşınların sayı da artırılacaqdır. Rayon Dövlət Aqrar İnkişaf Mərkəzindən bildirilir ki, hazırda Kür çayında suyun duzlu olması səbəbiylə kəndlərdə pambıq sahələrində arat suyunun verilməsində problem yaranıb. 38.158 hektar əkin sahəsi, hal-hazırda yonca bitkisinin çıxarılması, pambıq bitkisinin əkindən bağlı arat işləri aparılır, tağıl sahələri çıxarılır. Körləşmiş su ilə torpaqların əkin sahələrinin suvarılması təkrar şorlaşmaya gətirib çıxarır. Torpaqların eroziyasına gətirib çıxarır. Və üstəgəl suyun səviyyəsi aşağı olduğu üçün nasosların əmək məhsulları aşağıdır. Bəs görəsən hazırda yaranmış problemlərlə bağlı fermerlər nə deyir? Hal-hazırda ara su eləyə bilmirik. Səbəb də ondan ibarətdir ki, biz dənizin kürə qovuşması nəticəsində biz yerləri ara su ilə təmin eləyə bilmirik. Rayon sakinlərinin nəzərinə, içməli su təminatı ilə əlaqədar çətinlik yarandıqda rayon icra hakimiyyəti və Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən yaradılan qaynar xətt ilə 077-333-4955 nömrəsi ilə əlaqə saxlamaları xahiş olunur. Layla Əliyeva, Səmir Şahlaroğlu, Dünya TV.